Hal-hazırda heyvanların dağdan inən vaxtıdır. Heyvanların yerlərində, tövlələrdə mexaniki təmizlənmə işi aparılmalıdır. Dezinfeksiya işləri görülməlidir. Dezinfeksiya işləri bununla əlaqəlidir ki, heyvanlarda xəstəlik baş verməsin, gənələr məhv olsun, zərərverici həşəratlar məhv olsun. Bunun üçün ancaq Aqrar Xidmətlər Agentliyinin yerlərdə baytarlıq idarələrinə müraciət edə bilərlər vətəndaşlar və yaxud da Kənd Təsərrüfat Nazirliyinin 1652 qaynar xəttinə zəng edib müraciət edə bilər. Təsərrüfatımızı yaylağa yola salmışıq. İndi hal-hazırda payız mövsümündə yaylaqdan qaydana qədər bütün tövlələrimizi dezinfeksiya eləmişik. İndi hal-hazırda bütün tədbirləri də həyata keçirmişik. Xəstəliklərin qarşısını almaq üçün bu tədbirləri həyata keçirmək vacibdir. Bu tədbirləri həyata keçirmək üçün rayon baytarlığı tərəfindən bizə köməklik olunubdur. Bu kimi tədbirləri aparmağa üçün obüsü fermerlərə də tövsiyə edirik.